Salam dostlar, Far Cry 4 bölüm 10. Kaldığımız yerden devam edək. Okey, belə deməli nə edəcəyik? Pərtiyə giririk. Biz növbəti missiyanı kimin? Yox, Reci. Ora gedək. Okey. Okey. Tam sürətlə irəli 2000. Sən bir dənə zəhmət olmasa, zəhmət olmasa bir dənə bura gəl. Pistolet bizə bu lazımdır. Bununla bunu dəyişmək istəyirəm. Всё. Самое приятное иметь дело. Çox sağ ol, qardaş. Getdik. İrəli. Всё. Tam sürətlə irəli, gedək görək başımıza nə gəlir. Demək 2529 metr destination təyin olunmuş yerə məsafəmiz. Okay. İrəliyək. Oy oy oy, ehtiyat gidin yaraşıqlı, yavaş, ehtiyatlı olmaq lazımdır. Okay, körpünü keçirik. Qəşəng. Səs eşitdiniz yəqin. 2100 metr. Sürət artırsaq yaxşı olar. Oy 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 oy, qaç lazım deyil, onların çarşışma lazım deyil. Okey, 2000 metr. Atırlar, arxamdan atırlar. Ayda, bəs mənim silahım var idi, bilsəydim o. Bu cür silah əlimdə ola heç nə eləmədim. Nəysə, eb yox. Geri qayıtmayaq yolumuza. 1800 metr. Gözəl. Tam sürətlə irəli. Yavaş. Avto shift-i basmışam, özü döndərir. Mən niyə deyil, mən sürəti basmışam, qaz gedir. Okey. 1500 metr. Qəşəng. Oy oy, avamposta çatdıq. Salamlar olsun hər kəsə, avamposta. Avamposta çatdıq, bu nə sürməkdir, o ki? Co, signalizasiyanı qoşdular. Yardıma çağırdılar yaxında olan. Naimiklər, axır kim bilərsə onlarla. Heygin adamların. Okey, onlar çatına qədər biz çoxdan uzaqlaşdıq. Bizə çata bilməzlər. Hə, gələrsin axı. Okey, 1200 metr. 1200 metrimiz qaldı. 1100 metr. Yaxınlaşırıq get-gedə. Okey, yavaş, ehtiyatla. Aha. Yavaş. Ayı, 1000 metrimiz qaldı artıq. 1000 metr. Yəni 1 kilometrimiz qalıb. Okey, ehtiyatla. Hop. Bir dəqiqə. Hə, düz gedirik. Okey. 9 metr. Oo, 9-dan artıq 800 metrə düşdü. Qəşəng, 800 metr. 800 metrimiz qaldı. 700 metr. İrəliyək. Okey. Qəşəng. Okey, sən. Onu götürməliyik ki, bizə lazım olan. Ay, zibi. Qəşəng, getdik. İrəliyək, neçə metrimiz qaldı? Aa, artıq 500 metrimiz qalıb. Super. İrəliyək. Ay, bəxtimiz yetirdi. İrəliyək. Beş yüz metr hələ bitməyib.
400 metre gözden. O 300 metre geçenek. Tırmaş. Bir oraya yok, oraya yok. İlerle, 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 ilerle. Dom Gaylov. Ajan Gale'in atasının evi. Yani öz Ajan Gale'in öz evidir. Okey, düşek. Ajan Gale'in atasının öz evidir. Burada bir şey. Geçenek. Şey. Ajan Mohan Gale'in evidir bura. Evet, misyamıza geldik. Onun yolu. Konkret. Süper. Mohan Gale harda yaşamağın lazım olduğunu bilir. Halal mənzərəli yerdir. Neyse, gedək misyamıza. Girək içəri. Okey. Özür istəyirəm. Типа укатать, как умотать. Не, приставки разные, а значение то же самое. А, типа как сцепить, зацепить? Да. О, черт. Ага. Ом нам шивая, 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 шивая. Ом нам шивая. Здравствуй, брат. Ты попал в обитель света, куда нет пути демонам внешнего мира. Угу. Расслабься. О, брат наш, он нам шивая, шивая. Он пришел издалека, ему нужны ответы. Айсо. У нас есть ответы. И очень недорогие. Бюро чего заглан я, он заблазн, да везде заблар вар. Мне видится. Нам видится. Нам видится. Ты хочешь знать, кто мы? Sen de bilmezsen biz kimiyik? Ben yogiyim, bu Dıraç. A ty stranik ty. Ty syn legendy. Ço? Ya vizhu opasnost. Sen de legendin oğlusun. Sertsem chernye nochi. Ajay Gale. Ajay Gale. Приветствую в нашем ашраме. Что привело тебя сюда? Это дом моих родителей. Угу, вот и ПФ дир менim evimindir. Valdenlerimin. Не знаю, спроси. Ты спроси. Эй. Я тут. А, он тут. Молодец, знает, где он. Входи же, не робей. Ну да, типа, чувствую себя как дома. А мы все уберем. Вот прям буквально сейчас. Но ага. Сперва... Может, выкурим трубку мира? Ну, пока мы тут перетираем. Ты же не откажешься, а? Ага. Верда, верти, Хейгер. Думаю, мне и так неплохо. Так что вы тут делаете, а? Аджай, мы представляем интересы одного влиятельного деятеля. Ага. Да, она хотела бы устроить встречу, типа полный фуршет. Ты на первое. Ну, пряник не пошел. Значит, нужен кнут. Ой, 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 ой. Сибил, ина вурдлар мене. Ина вурдлар, ина вурдлар. Сибиле калсын. Oy, maşendikler. Aynı anda gösteririm size. Yatızdırdılar beni, gördünüz de. Lazım idi bize. Körek harda aylaz yok. Aylır.
Ой, зипей. О, Al, hara getirdiniz məni? Aha, kimə deyir səs verirsiniz? Cəsur fillərə, əsəbi pələnglərə, yoxsa teröristlərə? Aha, terörist, Mahan Geylin terörist oğlu. O deyir, öz ailə, öz şey, doğmaların, öz şey, vətənini satır. Okey. Ждёт суда. Aha. Что скажете, народ Кирата? Аджай Гейл! Okey, Аджай Гейл. Аджай Гейли səndən fərqli olaraq hamı bəyəlir, deyin biləsən. Nur. Adı Nurdur. Nur da Peyqinin adamıdır. Aha, aşağı et arenası. Bir növ top azdır, belə deyək. Biz deyəlim stafi, pul qoyum, pul qoyulacaq. Round 1. Oy, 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 oy. Ola, mən qorxuram, mən qorxuram. Ay, bu okla canavar gəlir. Aha. Öldürə. Qəşəng. Aha. Round 2, bizə gizlənmək lazımdır. Qorxam axmaq. Aha. Başımıza görə nə var? Oy, oy, nəsə gördün, avtomat istəyirsən, hanı o? Ver, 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 ona ihtiyacınız var. Bir şey atın mənə, mənə bir şey atın. Qəşək. Gözəl, gözəl. Silah, qəşək. Silaha ihtiyacım var. Kimsə var, hanı, oy, oy, oy. Axtarır, mən axtarır. Onu öldürməməsini istəyirəm. Gəl bura bir dənə. Baş. Aha. Qəşəng, okey olsun. Üçüncü raunda deyir. Üçüncü raunda stafk eləyin, eləyin. Mənə pul qoyun, ağlı olan mənə pul qoysun, bax, deyim biləsin ilə. Ay, kirat əhli, mənə pul qoyun. Uyy, heyvanlar var, heyvanlar. Heyvanlar var. Qırın bir gözü, qırın, bir gözü, qırın. Siz bir-birinizi qırın, mən də irəliyim, görək başımıza nə var. Qəşəng.
Шама! Я понимаю, почему повстанцы верят в вас, мистер Гейл. Возможно, этот раунд положит конец их жалкому восстанию. Ой-ой-ой-ой. Четвертый раунд. Четвертый раунд. Oy, heyvan bıraktılar. Heyvan bıraktılar. Kırın birbirinizi, kırın birbirinizi, kırın. Versin. Stafkanı mənə qoysun. Okey. Воля народа, мистер Гейл. Okey, уступим. Может ли террорист стать новым чемпионом арены? Делайте ставки на предпоследний бой. О, ахрыныз döyüş. Люди Зиби. Пали к его ногам. Но ничего еще не закончено. Одно испытание отделяет его от свободы. Начнем последний бой. Ахрыныз döyüş. Сам азатлыга бırakacaklar. Şimdi da чемпион oldu. Aha, 1 2 3 4 5 нәфәр burada. Okay. Последний раунд. Айдан да başa düştüm. Gördüler mi? Алёху. Özve gel, özve gel, özve gel, özve gel, özve gel. Özve gel, gözlerim yoruldu. Özve gel, özve gel. Okey. Özve gel. Kaşın. Все, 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 кашем утту, güzel, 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 чемпион мира, кашем, чемпион oldu. Окей, bize de чемпион olmak lazım idi. За мной. Мне бы, окей. Узнаешь. Будь добра, иди в пень. Стой. Жди тут. Выслушай. Прошу. Моя семья у Пола. Их убьют, если я хоть раз ослушаюсь приказа Пейдена. А я тут каким боком? Мэдди, да. Золотому пути нужен Пол. Мне нужно спасти семью. Ты мне, я тебе. Как? Я знаю путь в крепость. Да, Джай. Полегче с Реджи и Йоги.
Их используют, как и нас. Йогин рейджинен дир эхтияты, олар да истисвад эдилер. Бизим кими олардан да истисвад эдилер. Окей. Окей. Sat. Götür. Görək, hər şeyimiz yerindədir. Спасибо. Пока. Bəs. Çox qaranlıq oldu, elə bir görmürəm. Нам нужна помощь. Лепри опасны. Окей. Намасте. Намасте, гагаш, намасте. Qaydaq onların yanına ikinci misiya üçün. Ya da bilirsiniz nə edəcək? Gedək Nurun krepkasını onun əldən çıxaraq. Olar elə bir şey. Nurun missiyasını keçdik, Yogunun verdiyi missiyadan, yəni Nura aid. İndi gedək Nurun da krepkasını əlindən alaq. Qalasın belə deyək, qalasını əlindən alaq möhkəm. Hər şeyimiz yerindədir. Hər şeyimiz yerindədir. Anlayıb qapı. Girəliyək. Okey. Svet. Girəliyək. Getdik vertolyotuna. Gedək vertolyotuna. Okey. Beyləm. Neçə metr qalıb? 1800 metr qalıb. Yaxınlaşıq ora. Vertolyotla gedək. Okey. 1600 metr yaxınlaşırıq getdikcə. Yaxınlaşaq. Özümçüləri öldürdü, iki dənə evi yox. Yenə özümçüləri doğru yandı. Aha! Salam! Gedək sənə.
Özel. Metrimiz qaldı. Nurun qalasına yaxınlaşırıq. 700 metr. Altı yüz metr. 500 metr. 400 metr. 300 metr. 3 aşağı. 5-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 
Şimdi her şey bak hadur okey. Çabra güreş. Başka kim var? İlerleyek. Bunu götürek miydi? Aha, beni götürek. Attıq meyitləri bura, qəşəng. Тебя на куски и раздам.
из-под земли достану. Ага, я шкаль. Идем на твоих двоих. Помогите его найти. Пристрелю на месте. Какой пощады? Вы подожди, как скажи. Aha. Sakit götürəmədik, yeməmə sızı götürək. Kriko gelsin, kim gelir gelsin üstümüze. Gelin, gelin üstüne. Üstünden sen de götürür. Ganimetti. Görək. Qəşəng. Ala, koşun gəlir, koşun gəlir, bəyəndin, sən də buradasan, gəl, ala, getdin, so, gözəl, so, Nurun qrafikisi də bizim oldu, qəşəng. Burada bir nəfər vardı, onu da soyaq. Yoxsa soyduq o. Okey. Прошу, помогите. Okay.
zibile kalsın. Я в плену. Яхш, сэнэ. Харсан. Ага. Спаси их. Я разберусь. Эй, Аджай! Как сам? Geldiyiz. Akşam düzü karanlık düşür. Gidik onu dostlarını xilas eləyək, zalacaq. Dostlarım. Okey. Ayda, kör oldum yenə. Hara vurur. Okey, al. Hayda, ala. Göz olacaq da xilas elədi. Hadi orayı yuxara qalxdın. Если ты собираешься в итоге править кератом, тебе надо будет избавиться от всех этих джинсов и кроссовок, мальчик мой. О, эта куртка, на черта тебе столько карманов с молниями! Что ты там хранишь? Куски мяса? Не верю. Пейган, мамут таширем меня. Пейган, давай шутим, блин. Куртка от Джая. Окей, нурун, ерин, крепкасын тутум. Бесіз не неяч. Deməli bir dənə də avampost xilas eləyək. Карманы для мяса. Ладно, не буду тебя задерживать. Окей, бir dənə də avampost xilas eləyək. Çıxıyorlar. Okey, getdik. Bir dənə də avanpost xilas eləyək. Bu
ne sürüştü, bu ne sürmeydi ya, çi. Əsas odur ki, hər bölümdə sujet xəttindən keçək. İrəliyə doğru. Bu nə sürməkdir? Ay, özümsün, deyən özüm sürüm, deyən özüm sürüm. Görüm, özüm sürüm. Aha. Oy, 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 baxın gətirdi. Sürək, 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 sürək. Mən özüm sürəm, avşıqlıqım biləcək. Özüm belə gedirəm, kəsə gedirəm. Gördüm, nə qədər yol kəsdim mən. Yolla geçsəm, bir saada çatacam ora. Aa, gələkdir elə kişi. 800 metr. Yıxıldığımız dibilə qaldı. Yan görək, mürtdaş eləyəm mənə, abala. Qəşən çıxdım aradan. Çıxdım aradan. Sürək, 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 300 metr. 330, 300, 300, 300, 250, 200, 200-dən qabaq nə düşək bura. Düşsəm qalxa biləcəm ki, ya da düşmürəm. Okey. Ay, çıxıq. İrəliyək, irəliyək. Oy, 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 yavaş yıxılmışdım, valla yavaş. Sürüşək. Qəşən girəliyək. Пристрелите, дворняжек!
Там кто-то был, точно? Гошек. Аванпосту götürdük, heçimdə xəbəri olmalı. Vas nizam edil, məndə xəbərləri olmadı. Qəşəng. Navkimiz var. Belə, bu bölümün də sonuna gəldik, əziz dostlar. Videolarımı bəyənin, videolarımı paylaşın bütün sosial şəbəkələrdə. Ən əsası, kanalıma abunə olun, dəstək olun. Çox sağ olun, yaxşı ki varsınız. Özünüzə yaxşı baxın. Növbəti bölümdə görüşənə dək. Allah amanında.